Ağstafa rayonunda mikroavtobus qəzaya uğrayıb. Hadisə Bakı-Qazax avtomobil yolunun rayon ərazisindən keçən hissəsində baş verib. Belə ki, magistral yolda hərəkətdə olan sərnişin mikroavtobusu ilə Qazel markalı avtomobilin toqquşması nəticəsində 15 nəfər xəsarət alıb. Onlar xəstəxanaya çatdırılıb. Təbibdən verilən məlumata görə xəsarət alanlardan 3 nəfərin vəziyyəti ağır, 12-sinin durumu isə orta ağırdır. Məlumata görə, Bakı-Qazax avtomobil yolunda baş verən yol nəqliyyat hadisəsi ilə əlaqədar Ağstafa rayon mərkəzi xəstəxanasından təcili tibbi yardım briqadaları əraziyə cəlb olunub. Hadisə nəticəsində xəsarət alan 15 nəfər Ağstafa rayon mərkəzi xəstəxanasına təxliyə edilib. Hazırda onlara zəruri tibbi yardım göstərilir. Xəsarət alanlardan 12 nəfərin vəziyyəti orta ağır, 3 nəfərin vəziyyəti isə ağır olaraq qiymətləndirilir. Əlavə məlumat veriləcək deyə məlumatda bildirilir.